mühəndisliyi ixtisası istehsaldan istehlaka qədər bütün proseslərdə qidaların keyfiyyətli, sağlam istehsalı üçün məsuliyyət daşıyan, qidaların emalı, saxlanması, daşınması, marketingi və yeni qidaların istehsalı və inkişafında mühüm rol oynayan mühəndislik sahəsidir. Qida mühəndisliyi üzrə təhsil alan tələbə, müasir qida texnologiyalarının yaradılmasında nəzəri və praktiki istiqamətləri, qida məhsullarının istehsalında müasir tədqiqat üsullarının texnoloji metodlarını, qida qatqılarını, təhlükəsiz məhsul istehsalını, həmçinin təhlükələrin qarşısının alınması və idarə olunmasını öyrənir. Qida mühəndisinin vəzifələri bunlardan ibarətdir. Yüksək qida dəyəri olan və sağlamlıq üçün təhlükəsiz qida istehsalı. Qida emalında biokimyəvi, texnoloji və iqtisadi qiymətləndirmələr edərək yeni emal texnika və üsullarını inkişaf etdirmək. Qida xam malını qiymətləndirmək, qida ehtiyatlarının israfına yol verməmək, qida məhsullarının keyfiyyət və kəmiyyət baxımından mühafizəsini təmin etmək. Qida tullantılarının təkrar emalı. Qida xam malından çox yerini istifadə etməklə qida müxtəlifliyini artırmaq. Qida xam malının qida dəyərini itirmədən standartlara uyğun olaraq səmərəli şəkildə emal edilməsini, konservləşdirilməsini və saxlanmasını təmin etmək. Bu ixtisas üzrə təhsilini başa vuran məzunlar qida sənayesinin istənilən sahəsində, o cümlədən süd və süd məhsulları, balıq və balıq məhsulları, ət və ət məhsulları, şərabçılıq, çörək və unlu qənnadı məmulatları istehsal edən müəssisələrdə istehsalın planlaşdırılması, istehsal prosesinin dizaynı, emal, keyfiyyətə nəzarət, qida məhsullarının marketingi sahələrində, elmi tədqiqat laboratoriyalarında, İAŞ müəssisələrində mühəndis-texnolog, qida təhlükəsizliyi üzrə menecer, laboratoriya mütəxəssisi və digər vəzifələrdə çalışa bilər. Gələcəyinizi adı çəkilən sahələrlə bağlamaq istəyirsinizsə, o zaman ASTU-nun qida mühəndisliyi ixtisasını seçin.